Premier saytının onları tanıyaq rubrikasında növbəti qonağımız var. Bu Axsu City futbol komandasının futbolçusu Süleyman Piriyevdir. Süleyman, sən komandanız gənc olmasına baxmayaraq, komandanın təcrübəli futbolçularından birisən. Bugün keçirdiyiniz yoldaşlıq, FK Baku komandasının keçirdiyiniz yoldaşlıq oyununda ilk golu da vurdun komandanızın. Yəni ilk öncə bu oyunu şərh eləyərdin qısa. Daha sonra sən özünü tanıdarın. Bakı ilə oyunda yoxlama xarakterli bir oyun idi. Bəzi futbolçularımızın olmamağına baxmayaraq, biz oynamadıq. Yəni, bəzi qüsurlarımız var idi, onun üzərinə çalışacaq. Qol vurduğum üçün şadam, amma uduzmaq məqlubiyyət biz təsir edir. Heç bir komanda uduzmaq istəməz. Üzərimizdə çalışacaq növbət oyunlara. Aydındır. Onda özünü də tanıdardın. Yəni, Axsuda bəlkə də səni tanıyırlar, amma ümumi Azərbaycanda bəlkə də çox elə tanıyan yoxdur. Ona görə də özünü qısa tanıdardın. Yəni, nədə nə vaxtdan doğulmuşsan? Mən Süleyman Piriyev, Afriyanın biri, 1996-cı Sumqayıt şəhərindən doğulmuşam. Yəni, Sumqayıt futbol məktəbi yedirməsi sayılırsan? Bəli, 11 yaşımda Sumqayıt futbol akademiyasına yazılmışam. Onların 15-17-19 əvəz idi. Əsas liqaya qədər çıxmışam. Amma ilk məşqin kim olubdu, onu da deyərdim. İlk məşqim Ağamsa Bağırov olub. Yəni, o akademiyada neçə il sən məşq edəmişsən, oynamışsan? Hərbi xidmətə qədər orada oynamışam. Daha sonra hərbi xidmətə MOYQ klubunda oynamışam. MOYQ klubunda nə qədər? İl yarım oynamışsan da? İl yarım oynamışam. Daha sonra hərbi xidmət bitdikdən sonra yenidən Sumqayıt Futbol Akademiyasına qayıtmışam. Burada da 2 il oynadıqdan sonra Axsu City ilə müqavilə bağladım. Bura bu heyətə gəldim. Bu kollektiviniz haqqında nə deyə bilərsən? Super bir kollektivimiz var. Yəni, əsas liqa görmüş oyuncularımız var. Yəni, hələ də layiqdirlər. Təcrübəli oyuncularlar. Mən də vaxtlıca bir şeylər götürməyə çalışıram. İnşallah, yaxşı olacaq. Yəni, necə düşünürsən özün bir gənc futbolçu kimi? Yəni, bu region liqasında mübarizə aparmaq, region liqasında çıxış eləmək, bu gənc futbolçu kimi sənə bir təcrübə olarda yəqin trampolin kimi daha yüksək liqalara? Bakı Fikir kimi klubla oynayanda, yəni təcrübə komanda qarşı oyunda olur. Amma bəzi regional liqası olduğu üçün, yəni bəzi klublar zəif, aşağı səviyyəlidir. Yəni, onda da yəni, fizik baxımından öz üzərimizdə işləyirik ki, yəni azından düşməyə fizik olaraq. Yəni, xarici futbol komandalarından hazır keçirik etdiyin az komandalar? Məni tanıyan bilir, mən Beşiktaş fanatiyam, yəni uşaqlığından bəli. Beşiktaşın olar keçirsən. Milli komandalardan bəli? Milli komandalarda İspanya. Milisini hazır keçirirsən. Yaxşı, onda futbolçu olaraq da, kim, hansı futbolçunun oyunu bəyənirsən, xarici futbolçulardan da qeyd edəyərdim? Yəni, Ricardo Kaka kumirim olub, həmişə belə həz aldığım futbolçular isə Messi və Ricardo Quaresma. Aydın da, təşəkkür edirəm, müsahibə üçün olaraq.